bu tür xəbərlər paylaşdığımız üçün erməni şərəfsizlər kanalımızı şikayətə spam edirlər. Sizlər xahişin videolarımızı maksimum səviyyədə bəyənək ki, dəmir yumruğu unutmasınlar. Şərhlərdə böyük hərflərlə Xankəndi Azərbaycandır yazmağı unutmayaq. Antirusiya təbliğatında ən təəccüblü cəhət budur. Deyirlər ki, Rusiya bizim üçün etibarlı deyil. Çünki o, Azərbaycan və Türkiyə ilə dostluq edir. Xəbər verir ki, bunu Lazarev klubunun iclasından öncə jurnalistlərə müsahibəsində Ermənistanın keçmiş baş naziri Vazgen Manukyan deyib. Belə bir təkliflə çıxış edirsinizsə, bu o deməkdir ki, siz Azərbaycan və Türkiyəni düşmən hesab edirsiniz. Eyni zamanda siz Rusiyanı düşmənlərinizlə dil tapmaqda ittiham edirsiniz, bu təhlükəlidir. Bundan sonra məntiqsiz nəticə çıxarırsan ki, Rusiyanı buradan qovmaq lazımdır. Belə olan halda siz bu düşmənlərin yanında olursunuz. Deyirlər, yox, belə olan halda Qərb gəlib buraları tutacaq. Bəli, Rusiya və Türkiyə əməkdaşlıq edir. Amma eyni şəkildə ABŞ və Qərb Türkiyəni Rusiyadan qoparmağa çalışır. Yəni, onlar da Türkiyənin maraqlarını irəli sürməkdə maraqlıdırlar, deyə Manukyan bildirib. Onun sözlərinə görə, Türkiyə Rusiya ilə Qərb arasında ustalıqla oynayır.